Yaxşı. Yaxşı. Fatma xanım. Söz demək istəyirəm. Buyurun. İndi burada Tok müəllim dedi ki, heç kəs hiss eləmir, amma zal müəllimin də yadındadırsa, bir oyunda 2 nömrəli iştirakçı və onun ətrafında İlham Şirinov idi, səhv eləmirəmsə, zal müəllim özü idi. Onlar da həmin iştirakçıya deyirdilər ki, bu qutunu açma. Tamam deməmiş. Çünki on yox, göy çıxmadı. Onlar dedilər ki, bizim ürəyimiz sıxılır, nə bilim, özümüzü pis eləyir qutudan, bizdə elə bil ki, mənfi enerji, könül xam yadınızdadırsa. Və 2 nömrəli qutu tamam deyiləndən sonra açıldı. Həqiqətən orada 10 min var idi. Bəs bu necə olur onda? 5 10 min. 10 min idi. 5 min idi. 5 min idi. Hə. İlk 5 min 10 min nə fərqi var? 5 mindir də. Hələ 5 min 5 min 10 min kim böyük bir məbləğdir də. Yəni belə bir hadisə olmuşdu amma. O da mı təsadüfi bir haldır? Əlbəttə təsadüfi haldır. Mən yenə deyirəm ki, hər şey ola bilər. O heç kim bilə bilməz ki, orada sırf təsadüf. Amma mən də deyərdim ki, Tofiq müəllim sadəcə olaraq burada öz professiyasını, yəni öz sənətini şübhə altına qoymamaq üçün o rəqəmi demədi. Vəssalam. Mən üzr istəyirəm. Mən bir də üzr istəyirəm qardaşlar, yoldaşlar. Mən heç öz sənətimdən lap yeri gəlsə, gəlməsə mən bu oyunda istifadə edə bilmərəm. Yəni dediyim ki, bu təmiz bir pak bir oyundur, saf bir oyundur. Burada heç bir istifadə etməyə bir lüzum da yoxdur və istifadə edə də bilmərəm. Mənim ki bu qədər. Zal Rüstəmov, nə düşünürsünüz? Çox maraqlıdır, Zal Rüstəmov baş qəhrəmandır, amma çox maraqla dinləyir. Orada Fatma xanımla Tofiq bəy müzakirə edir, amma Zal bəy heç müdaxilə də eləmir. Onun üçün fərq etməz o mübahisə nədəndir. O sadəcə lazımi məlumatı götürür özü üçün və qərar qəbul edir ki, o qərarı biz indi eşidəcəyik. Bilirsiniz, İdris, insanlarda ən gözəl keyfiyyətlərdən biri də, mən səhv eləmirəmsə, Dale Carnegie deyib bunu, insanı dinləmək bacarığı olmalıdır. Yəni, o, mən Allahımdan razıyam ki, mən həmişə qarşı tərəfi səbirlə dinləyib, onun son nəticədə deyəcəyi sözü gözləyib qəbul edə bilirəm. Yəni, elə olmasaydı, mən yəni, bu işdə işləyə bilməzdim uzun müddət. Və qarşı tərəf 21 nəfərdən ibarətdir. Siz hər birini eşitdiniz. Siz eşitmədiniz. Siz nəsə deyəcək. Deyin. Fatma xanım bayaq dediyinə mən razıyam. Deyir kimsə nəsə hiss eləmədi ya hiss elədi. Mən amma qutumda nə hiss eləmişəm həmişə də çıxıb. İndi nə hiss eləyirsiniz orada? Mən indi bu gün yaxşı gəlmişəm. Yaxşı olacaq. Göy olacaq. Hə. Təşəkkür edirəm. Siz nə düşünürsünüz? Mən onu düşünürəm ki, Ruhiyyə, biraz ehtiyatlı ol, mehriban düşmən buradadır. İlqarı nəzərdə tuturam. İlqar bəy, bəlkə nəsə bir sözünüz oldu sizin təcrübəli oyunçu kimi, artıq bu oyunun klassiki kimi. Gəlin, mən mikrofonu sizə təqdim edeyim. Çox sağ olun, axşamınız xeyir olsun. Zal qardaşımı təbrik edirəm sənə, yaxşı gedirsən. Mən Qavriş xanım, üzr istəyirəm, Ruhiyyə xanıma demək istəyirəm ki, heç də narahat olmasın, necə mən burada olanda oynayırsa, ürəkli danış. Heç kimsə heç nə deyəmək, fikirlərini dinən. Amma ki, hamı mən deyil. Deyir, heç nə hiss eləyə bilməsən, deyir, mən 4 dəfə 10 min hiss eləmişəm, 4 dəfə də çıxıb. Düz deyir, hiss eləyə bilmirsən, hamını da yalandan deyirsən, belədir. Ona görə də... Mən öz kutum barəsində danışıram, hamının kutusunun barəsində. Yox, bilirəm, zal qardaşımı çaşdırmayın, xahiş edirəm. Təşəkkür edirəm. Özün necə bilirsən, qardaşım, elə də oynayın. Təşəkkür edirəm. Yox, hər birinin fikri məhəlsin, yəni hər birinin öz kutusu barədə, hər bir iştirakçının öz kutusu barədə dediyi, söylədiyi fikirlər. Hörmət edirəm, mənim üçün çox önəmlidir. Və bu məqamda qərar. Amma mən əvvəlcədən dedim ki, yəni öz getdiyim kutunu açdıracağım, 8 nömrəli kutu. 8. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Mən inanmıram ki, o kutu mənə uğur gətirir. Rəna xanım. 8 nömrəli. Bəli. 8. Axşamınız xeyir. Axşamınız xeyir. Axşamınız xeyir. Hörmətli tamaşaçılar. Qutum haqqında heç bir şey deyə bilmirəm. Amma inanın ki, qutudan çıxası məbləqdən asılı olmayaraq hamımız sizi dəstəkləməyə çalışırıq, hamımız sizi dəstəkləyirik. Çox sağ olun. Qutudakı məbləq 1 manat, 8 nömrəli. Oradan 1 manat çıxacaq. Mənə elə gəlir. Sizə elə gəlir. Gəlin sınayaq sizin intuisiyanı. Halbuki zal
müəllim, bugünə qədər deyir, mən intuisiyaya bir o qədər də inanmamışam. Yox, nəyə görə əminliklə deyirəm? 21-i açdırılmamışdan qabaq mən 3-nə 8-i açdıracaqdım. Sonra nəsə getdim 21 nömrəli qutunu açdırdım. 3-dən 50 qəpik çıxdığı üçün 8-dən 1. 8-dən 1. 8 rəqəmli qutu. Rəna xanım, buyurun. Qərar qətidir. Çıxsa, eybi yoxdur. 75 manat, 74 manat fərqi ilə yanıldıq, amma vəziyyət qənaət bəxşdir. Çünki göy məbləq çıxdı. 75 manat. Uğurludur. Öz qutumuzdan nə düşünürsünüz? Valla, öz qutumda ya 2000-dir, ya 3000-dir. Böyük məbləqdir.